Selam dayı. Selam kızım. Necesin? Hoş gördüm. Necesiz? Ben yaxşıyam. Ama seni yaxşı görmüyorum. Ne olur? Xəstəxanadan gəlirəm. Həm Zəhranı görməyə getmişdim. Həm də Adəmlə danışmaq istəyirdim. Otur, otur. Burada yox, ora gün düşür. Or, bir tərəfə gəl. Otur, bir ətraflı danış görüm nə olur. Dayı, mən Adəmi çox sevirəm. Və bilərəkdən heç vaxt xətrinə dəymək istəməmişəm. İnanın, nəsə olubsa da bilə-bilə olmayıb. Nə olub axı, qızım? Bir danış görək. Mən Zəhranın o pis şeylərdən istifadə eləməyini bilirdim. Daha doğrusu, təsadüfən girib görmüşdüm. O da mənə söz vermişdi ki, bir də eləməyəcək. Mən də inandım. Nə vaxt olub bu? Bir müddət var. Deməli, sən bilirdin, gizlədirdin. İnanın, belə olacağını bilmirdim. Çox peşmanım. Sonraki peşmançılıq fayda verməz qızım, özü ələ al. Hələ onu çox belə əsəbi görməmişim. Hələ mənə dedikləri. Onu başa düşürəm qızım. Onu başa düşürəm. Axı o neçə vaxtı bacısını axtarır. Çox çətin vəziyyətdir. Başa düşürəm. Amma onun mənə qarşı olan rəftarı toxundu mənə. Əslində, mən də bilirdim onu. Necə yəni? Lalə demişdi mənə. Lalə? Hə, Lalə. Lalə nəsə görüb, gəldi mənə dedi ki, baba, bilirsən, qovub Laləni, uşaqla sərt danışıb, bilirsən, necə qorxmuşdu. Bax, mən onda şübhələnmişdim. Bəs? Bilirsən, qızım. Kim bilə bilərdi ki, o qızın arkamandı. Bu nə sənin, nə mənim günahımdır. Hər şey olacağına doğru gedir. Amma bundan sonra diqqətli olmaq lazımdır, qızım. Diqqətli olmaq lazımdır. Bəs, Adəmin özü ilə danışmışsınız, gəlir? Hə, bura gəlir. Yəqin yoldadır. Siz nə yaxşı bu havada bayırdasınız, soyuqda axı? Mən örgəşmişəm, qızım, mən örgəşmişəm. Mən örgəşmişəm. Sənə soyuq olur. Keç içəri, dur. Öldüm mən. İndi nə edəcəm? Qızım, niyə yemirsən? Gidə, sən uşaqlısan, yeməlisən, canıma qulluq eləməlisən. Heç iştah qalıb ki, məndə. Çıxdı yə bütün pullar əldən ayan. Ağlın olmadı da. Bir dənə o yetim ərvə başa sala bilmədin ki, o pullar bizim gələcəyimizdir. Necə deyim, mən?
Adam deyir ki, bu pul başqasınındır, qaytarmalıyam. Halallıq olmaz. Necə məcbur eləyim, saxlayın ki, pulları vermişsin? Hə, o elə başqalarını düşünsün. Pulu maşında yaddan çıxardanın ağlı yoxdur. Bəs sizin ağlınız da yoxdur, hə? Sizin də ağlınız yoxdur. İndi bu saat o pullarla ev alıb oturmuşduq da. Narahat olma. Bir şey fikirləşəcək, evimiz olacaq. Allah kərimdir. Qaray. Güvənmişdim. Sən neynədin məsə, hə? Mənim arxamdan iş çevirsən? Boyumu qazırsan məni? Gəray, məni qorxudursan, nə olub ki? Hə? Mən neynəmişəm ki, Gəray? Sən yaxşı bilirsən, gəlçərik, gecəmsən. Aybala, niyə qışqırırsan, hə? Nə olub, hə? Bıraq qızını əlinə sən, hamilədir o, bıraq. Sən bizim işimizə qarışma, qaynana. Qarışma. Gəray. Gəl içəri deyəcəm, gəl bura. Gəl, keçəri. Tapdığım pullar deyirəm. Yoxdur pullar çantada. Boşdur çantada pullar. Mən nə bilim hardadır? Gülnar, onu səndən, məndən başqa heç kim bilmirdi. Hardadır pullar? Hara qoymusan? Dostlarından soruş, bəlkə onlar götürüblər. Sən nə demək istəyirsən, hə? İncidir. Demək istəyirsən ki, oğrudurlar onlar. Ray, demək istəyirsən ki, sənin arvadın oğrudur? Bunu səndən, məndən başqa heç kim bilmirdi. Bunu təkcə sənə demişdim mən, Gülnar. Təkcə sənə. Hanı pullar? Gəray, doğulacaq uşağımızın canına and olsun ki, xəbərim yoxdur o pullar ardadır. Bəs bunu... Bəs kim götürə bilər, hə? Kim? Nə qədər var? Var da. Pul olmasa onu cəyib alır. Bir çanta pulu var. Bilmirəm. Nə yaş gəlib çıxmısan? Akşam deyəsən geç gəldin. İşim vardı. Sənin həmişə işlərin olur. Öyrəşmişəm, geç gəlməyə və. Nə işlərdirsə? Yatmışdım, oyatmaq istəmədim. Pəs salam. Qardaşımdan nə xəbər var? Danışdım. İnandırmışam. Nə plan olsa deyəcəm sən. Lap yaxşı, lap yaxşı. Nazlı hanı? Yoxdur elə bir. Tez uyanmışdı. Nəsə bir stəkan çay içib, çıxıb getdi, tələsirdi. Kim nəsə yəqin görüşə gedirdi. Aa, yəqin Adəmlə gedirdi. Bakıda ondan başqa kimi tanıyır ki? Nata. Boy. Demişəm. O Adəmin adı mənim yanımda çəkmədə. Nə istərsin? Bax, bir də gördün, hər gün bu evdə Adəmin adı çəkildi. Qızın ona elə üz verib ki. Bəsdir də, bəsdir. Mənim qızım mənim sözümdən çıxmaz. Mən imkan vermərəm ki, o gedə mənim qızımdan istifadə eləsin. Heç qızım özü də icazə verməz. Sadəcə o burada təkdir, dost axtarır özü.
onu da özünə dost bilir. Hələ Adəmi də, onun ətrafındakıları da dost sayır özünə. Bir müddət keçəcək, üç üzləri açılacaq və salam. Sən istədiyin qədər qızıma yol göstər. Amma çətin, Nazlı sənə sözündən oturubdur. Gül, Nazlı sənə qulaq asandı. Moskvada oxumuş qızdır. Sərbəst fikirlidir, öz istədiyini bilir, bəs, nə istədiyini bilir. Amma görmürsən? Niyə mənə əsəbləşdirirsən axı sən? Mən niyə əsəbləşdirirəm səni? Dedim ki, o gədənin adını mənim yanımda çəkmə də. Qızımın haqqında pis danışma, neçə dəfə deyim sənə. Adəm ara, mənim qızım ara. Əşi, özün deyirsən, Zəhranın yanında saxla. İndi də deyirsən, Adəm belə, Adəm elə. Sən Adəmlə münasibətlərini körləsən, mən Zəhranın yanında necə saxlaya bilirəm, hə? Yox. O da çıxıb gedəcək də. Getməyəcək heç yana. Getməyəcək, çünki onların bu dəqiqə işə ehtiyacları var. Mən bilirəm. Bir də ki, sən istəsən şirin dülünlə ilanı da yuvasından çıxardarsan. Yaxşı, bəs desən valla. Nəysə, sən əsas qardaşından möhkəm yapış. Nə addım attı, nə fikirləşdi, neynədi mənim xəbərim olsun gərək, başa düşürsən. Nəysə, mən çıxım gedim, yavaş-yavaş gedim, hələ ki, qırğın çıxmıyor aramızda. Get, get. Amma çalış, gecə evə gec gəl. Yaxşı yox. Siz keçin içəri, burada oturmayın. Soyuqdur. Sən də gəl. Çox oturma, hava soyuqdur. İstəmirəm. Adəm. İstəsən, mən elə günü bugün çıxıb gedə bilərəm. Onsuz da utanıram da evdə qalmağa. Zəhra. Onsuz da yorğuna, üstəlik də əsəbiyəm. Deyirəm ki, keçin içəri. Gəl. Əsəbidir. Sakitləşəcək biraz da. Kim? Bilmirəm. Amma bilsəydim, elə mən özüm götürərdim. Valla düz deyirəm. Keçən dəfə qapını döydülər, dedilər, istiliyi kəsəcəklər. Onsuz da ev çıxıb əlimizdən. Qarın qiyamətin vaxtında, soyuqda, hara gedəcək? Özümüzü qoyaq bir qırağa. Bəs uşaq, nə yedirdəcəksən, necə saxlayacaqsan o uşağı? Bilirsən, nə qədər xərci var. Günlər. O uşağırlısını Allah verəcək. Amma mən harama əl ata bilmərəm. O uşağın boğazından haram dikə keçirə bilmərəm mən. Bugün sabah pulun yiyəsi çıxacaq ortaya, nə deyəcək ona, hə? Birdən dedi ki, verin mənim pulumu. Nə deyəcək ona, xəbərin var sənin. Mən təciri tapmalıyam, o pulu, təciri o pulu tapmalıyam. Mən nə bilim onu kim götürüb? Mən nə bilim, bilmirəm, ağlıma heç kim gəlmir. Ay bala, nə səs köydə salmışsınız, hə? Sən bizim işimizə qarışma. Necə yanı qarışma, hə? Necə yanı qarışma? Sərdən qışqırığız götürüb aləmiyə. Nə istəyirsən bu uşaqdan? Niyə onu qaralamışsan, hə? Görmürsən hamilədir, birdən uşağı düşüb eləyər. Ondan sonra cüzvə-cüzvə döyə-döyə qalacaqsən. Niyə qaralamışsan axı bunu? Görmürsən rəngi, ruhu ağarıb? Ay Almaz xanım, dedim axı, sən bizim işimizə qarışma. Niyə? Niyə, bala? Mən də bu ailənin üzvü döyürəm. Niyə qarışmamalıyam ki? Deyin görüm, nə olub da? Nəysə, mən gedim, gedim görüm, başı mənə çarə qılıram. Bu
Pul deyirdim ey sənə. Hə? Oğurlayıblar. Nə? Nə danışırsan? Kim oğurlayıb? Bilmirəm kim oğurlayıb. Maşında qoyubmuş. Kimsə gedib götürüb maşını. Başa düşmədimi? Bu öz yetimçələrindən niyə şübhələnmir ki? Gəlib sənin üstüvə düşüb səhərdəndən. Hələ öz yetimçələri keçib də pulun dalına da. Bizə pulu qıymadı ya, ay balayı. Kim götürəcək? Elə öz yetim dostları götürəcək də bunu. Sən elə bilirsən ki, elə əsl dost var. Bunlar üzdə dostlar, üzdə. Ana, o pulun yerini bir mən bilirdim. Bir də sən. Nə demək istəyirsən? Sən götürmüsən, götürmüsənsə yerinədir. Dayı, Adəmi başa düşürəm. Amma qorxdum, elə özünə görə demədim. Bilsəydi, əsəbləşərdi, nəsə bir iş görə bilərdi. Hirsdə başda ağıl olmur. Həm də Zəhraya inandı. Mənə söz vermişdi ki, eləməyəcək bir də. Necədir Zəhra? Neynir? Heç nə. Uzanıb. Nazlı, sən də bağışda. Bütün günə başımız elə qarışıq olub ki, telefona baxa bilmədi. Eybi yoxdur. Adəm neynir? Həyətdədir, hava almağa çıxıb. Gedim yanına. Qızım, getmə. Qoy biraz tək qalsın. Bu vaxta qədər tək qalıb da. Xeyr, Nazlı. O heç vaxt tək qalmayıb. Mən yanındayım, biz yanındayıq. Fərdə, mən o mənada demədim. Yəni, indi bu vəziyyətdə onun tək qalmağını istəmirəm. Nazlı, sən olmayanda da Adəmin yanında biz var idi. Yaxşı? Sən yox idin, amma biz var idi. Oğullu qızım. Hamı da Adəm istəyən çıxıb mənim üçün. Sakit ol qızım. Nə olub sənə? Ağıllı qız. Ölmədim bu günü də gördüm, hə? Anova şər atırsan. Hə? Mən sənin anonamı? Ana. Mən sənə şər atmıram. Mən sadəcə ehtimal eləyirəm. Çünki o pulun yerini sənlə, mənlə başqa heç kim bilmirdi. Əgər onu mən götürməmişəmsə, deməli, sən götürmüsən. Ola bilər də, ola bilər ki, evin xərcləri üçün götürmüsən, təzə ev almaq üçün, ola bilər qızılı fikirləşmişsən, bütün bu problemlərə görə götürmüsən, amma götürmüsənsə, qurban olum sənə deyirəm. Qaytar o pulu yerinə. Ay qız, sən nə danışırsan, he? Mənə sənin o yetim ərvin pulu lazımdır, ha? Allah bilir, hardan oğurlayıb o pulları yalandan deyir ki, maşında tapmışam. Sən nə danışırsan? Sən onun ətrafını görmürsən? Hamı yalancıdır. O da onların tayı. Ay qız, ağlıvı yıx başıva. Başa düşdün? Ağlıvı yıx başıva. Sən mənə inanmırsan, hə? Mənə inanmırsan, anova oğru deyirsən, hə? Elə onlar oğurlayıblar o pulları. Ana, birincisi, Gərayın dostları uğru deyil. İkincisi, Gəray mənə heç vaxt yalan danışmaz. Üçüncüsü də o pulun yerini bircə sən bilirdin. Əgər sən o pulların bir qəpiyinə də dəymisənsə, xahiş edirəm, sənə yalvarıram. İstəyirsən qabağında diz çökün, o pulları qaytar geriyə. Yaxşısan da, hə? Deməli, sən anava inanmırsan da, hə? Onlar yaxşıdırlar. Onlar oğru deyirlər, anon oğrudur, hə? Anona bütün pulları götürüb, pulların dalına keçib, anon oğrudur, anon yalancıdır, düz deyirsən. Ürəyin haranı istəyir, axtar. Axtar!
Axtaracağım, əlbəttə axtaracağım. Yaxşı yadıma saldın. Bir-bir axtaracağım. Bax, hara lazımdırsa və bu indi bax buradan başlayacağım. O pulları mən tapacağım, sən görərsin. Yaxşı. Elə bir sən axtarmayacaq. Yaxşı, yaxşı bax. Ayıb olsun sənə. Gör. Gör anasını necə oğru çıxardı. Adəm. Sən burada nə edirsən? Narahat edim. Gəldim sizi görməyə. Narahat olma, hər şey yaxşıdır. Çıx get. Əminsən? Hə, əminəm. Çıx get. Bəlkə dinləyəsən məni? Nəyi dinləyim səni, hə? Aramızda qoyduğun sirri? Adəm, mən bilmirdim belə olacaq. Zəhra mənə dedi ki, Adəmə deməsən bir də istifadə eləməyəcək. Gördün də, istifadə eləmədi. Sən bunu məndən gizlətməməliydin. Adəm, sənin pis olmamaq üçün demədim. Gizlətmişəmsə deməli yaxşılığın üçün, inandığım üçün gizlətdim. Səni belə tək qoyub getmək istəmirəm. Uzaqlaşdırma məni. Mən tək deyiləm. Dostlarım yanımdadır. Tafiz, Gəray, Fəridə, dayı, Lalə. Hamısı yanımdadır. Əzizlərim yanımdadır. Mən səni də özümə əziz bilmişdim. Sən neynədin? Sevdiyim insan necə məndən nəyisə gizlədə bilər? Necə mənə deməyə bilər? Amma sən onu elədin. Elədin, Nazlı. Elədin. Yaxşı. Nazlı. Dayı, xayiş edirəm, sən qarışma. Heç elə getmirsən. Dayı, xayiş edirəm, sən qarışma. Yox, qarışacağım. Çünki istəmirəm aranızda nifaq düşsün. İstəmirəm aranızda soyuqluq olsun. Dayı, sən başa düşmürsən. Biz müdaxilə eləməsəydik, Zəhra ölə bilərdi. Adəm, olan oldu, keçən keçdi. Əsas odur ki, Zəhra həyatdadır. Siz bir-birinizi başa düşməlisiniz. Mən özüm də şübhələnmişdim. Lalədən eşitmişdim onun elədiklərini. Təqribən təxmin etmişdim. Təxmin etmişdim ki, belə ola bilər. Təkcə Nazlı deyildi bunu bilən. Ancaq bizim ağlımıza gəlmirdi ki, belə bir şey ola bilər. Deməli, sən də mənə aldatmısan, hə? Hamınız məndən gizlətmişsiniz. Hamınız. Biz ancaq sənin yaxşılığını istəyirdik. Biz hamımız səni çox istəyirik, oğlum. Dayı, mən gedim. Dedim, heç elə getmir. Siz bir-birinizi sevirsiniz. Siz bir-birinizi sevirsiniz. İnsan həyata bir dəfə gəlir. Sevginizin dəyərini bilin. Olar mən Zəhranı görəm. Get qızım, get.
seninle hayatta çok çetinliklere sinir gelmişik. Bu da arkada kalacak. Ben çok pisim dayı, çok pisim. Bax, bax. Yaxşı, yaxşı bax. Sən necə evladsan ki, Anova inanmırsan? Görə. Görə. Buna bax bir. Gör otağı necə axtarır. Para koymuşsan de. Ne oldu? Yüreğin rahat oldu. Bir şey tapa bilmedin ha? Ana kurban olum düzünü de. Para koymuşsan o pullar. Bak sen de sana hiç kim hiç ne eylemeyecek. Ama sen bilirsen ki eğer o pullar tapılmazsa yarayın başı büyük belada olacak. Ay kız sen utanmırsan ha? Utanmırsan ha? Ben o evlat büyütmüşüm ki yüzüme ağ olsun, anasını oğru çıxarsın. Ne var ne var yetim erinin pulu itib. İtib belə cəhənnəm itib. Özü de itiydi o pulun dalıyacağın. Ondan ne vaxt axı bize xeyir gəlib? İndi biz ne inəyəcəyik? Kızım, narahat olma. Allah büyüktü. Bir çare taparıq. Zehra. Onlar da aşık. Ne danışacağı? Ben seni ağlattım. Bir de eləməyəcəm demişdim. Yox əzizim. Sən nə məni, nə Adəmi, nə də bir başqasını aldatmamısan. Sən bircə nəfəri aldatmasan ancaq. O da özü be. Özün özünü aldatmasan. İndi de ne kararı gelmişsin? Muayca alacaksan? Ha. Hele polis bölmesinden de geçmeliyik. İzahat yazmalıyım. Bir sözle Adəmi bir abır eləmişim. Zəhra. İnsanlar həyatda çox çətinliklərlə rastlaşırlar. Həmçinin də sən. Başa düşürüm tək böyümüsən. Heç kim olmayıb sənin yanında. Belki mənə buna görə də sən bu yola düşmüşsən. Amma həyat bundan bitmir. Hər şeyə də qabaqdadır, inan mənə. Təkcə bunu sən istəyəsən. Ən çətin vaxtımızda qarşımızda iki dənə yol durur. Biri budur. Səni uçuruma aparan. Biri də ki, özün durub ayaq üstə qalxıb irəli gedəsən. Ə
Einstein oğluna yazdığı mektupta deyilirdi ki, hayat velosiped sürmek gibi bir şeydi. Dayansan yıkılacaksın. Demeli sen de yıkılmamak için ayakta durmalısın. Yaşamalısın. En azı seni illerde aktarın kardeşime göre. Her şey senin elindeydi Zahra. Kim götürebilir bu pulları? Kim? Her günler. Yok. Bilmiyorum ne ineyim. Bir de yeğesi durdu geldi. Ne diyeceğim ben ona? Şunlar tutarlar ya beni. Ben at olmak isterim. Tutulmak istemiyorum. Yani bu ayaktan ben de onu fikirleşirim. Pulların bagajda olduğunu senden benden başka hiç kim bilmirdi. Yunar, tütünü de kimese deyip bilemem sen. Birden anava diyersen he. Yunar, bana tütünü de değil mi sen anana? Almaz. Onu senden başka hiç kim bilebilmez. Ha. Sen götür mü sen? Gel. Olar veriş. Olar. Veriş neyle düz neyle böyle söz haberim olmadı ya. Otur. Başımıza yetim oyunu gelin. Yaxşı da. Bu ne diye? Bela başımızdan eksiyon bu ne bizim? Uşaqlar aradadır. Adem çölde dürey sıxılırdı. Hava almağa çıxdı. Zehra da içeride uzanıb. Heç olmasa yaxşı da indi. Ha, ne bileyim, yaxşıdır, uzanıb. Sen ne inedin? Etüd göstərirdin mənə, məşq eləyirsən. Eyləyirəm, sadece sonra göstərərəm də. İndi belə vəziyyətdə. Yaxşı. Yorulmuşsan, əlsən. Elə də. Kömək eləyim sənə, çay getireyim. Yox, yox, lazım deyil. Ay, yaxşıdır, acaba. Yaxşı. Sen istiyorsan ged Adem'in yanına. Tek kalmasın. Yaxşı değildi bayağı. Yaxşı. Başımı bırak bacı, gel örtün mü örtün. Senlerin bundan artık evde yaşayış adamları var. Danıştın korkma. Danıştım. İnanır bana. Şimdi ne desen, o cür demiyorsan, gelip diyersen. Eliyerim elbette. Kulluğunu duyamamışım. Kulağı, bu Nazlı Duzlu Hanım haradadır. Ne bileyim Arda'da. Yakin Adem'in yanında da Arda olacak. Ayşe Adem'in başını bırak. Gör ne diyeyim.
Bazı benim hoşum diyar yanına. Deli sensin. Bu ne sözü deyirsən? Ağlıbı başı var ya, yeke kişi sən ha. Yaşından başından tan. Kızın yaşda diyor. O kadar kocayam. Ey sən Allah bəsdir, ayıbdır. Özü və ağıllı apar. Uşaqdır hələ nazdır. Uşaq ha? Uşaq demiş ki. Ailəndən xəbərin yoxdur hələ? Yeriydin adı, hə? Senin kızın da indi... Ya sen gelsen iğneliyorsan da beni. Yaxşı da, bəsdir de. Əsəbləşmə, yaxşı. Onu da tapacağım ya. Yaxşı, yaxşı, yaxşı. Qəray gələ bilər. Niyə gəlir? Hanı pullar? Nə pullar? Özün yaxşı bilirsən nə pullar. Hara qoymuşsan? Deməli xəbərin var idi, hə? Hə, xəbərim var idi. Gülnar demişdi mənə. Amma mən onları götürməmişəm. Yalan demə mənə. Sən götürmüşsən pullar, hanı pullar? Ha, nə qışqırırsan, ha? Nə qışqırırsan? Elə nə olur, elə almazdı günahkar. Hə, başa düşmədim səni. Mən sən üçün oğrayan bəyəm. Sərdindən Gülnar axtarırdı. İndi sən axtar. Ürəyin haranı istəyir axtar. Elə bir sən axtarmayacağım. Axtar. Diyan sən. Axtar, axtar. Yaxşı-yaxşı axtar. Zəhra ilə danışdım, yaxşıdır. Gözlə bir yerdə çıxaraq. İstəyirsən, səni iş yerimizə aparım. Biraz gəzərik. Olar. Nazlı. Bağışla, bayaq sərt danışdım. Özümdə deyildim. Bilirəm. Çay içirsən? Pis olmaz. Bütün evi axtardım, yoxdur. Yoxdur! Nə qışqırırsan? Yoxsa deməli götürməmişəm də? Ha, büzüşmüşsün, ey sən. Nə oldu birdən-birə dil açdın? Deməli sənin barmağın var da bu işdə. Bax da, bax da, hara ürəyin istəyir, bax da. Yoxdur da, zibil yoxdur, hər yerə baxdım. Şkaf, şvanel, mətbəx, yataq otağı, divan. Divan. Qaçırım ayağa. Məni yerimdən durğuzursan, durmuram. Dedim qalx ayağa. Dur görüm. Durmuram. Dur burada. Durmuram. Dur. Gəl burada. Hoppa. Kaçma dayan, adı olacağım. Kaçırdın.
Ne kadar olan? Beşlerin ne? Yunan, kızım, kurban olayım.